Cəbrail Dövlətzadə, 19 ilə sığan, lakin yüzilliklərlə danışılacaq bir igidin ömrü. 19 yaşında körpə uşaq, 19 yaş nədir ki? Mənim üçün o körpə idi. Mənim bilməm bütün anaların gözündə belki uşaqları körpədir. Amma heç 20 yaşı da olmamışdı, körpə uşaq idi. O elə bir şücaiyyəti göstərməyi, nə bilim, qurbanım Allaha. Mənim övladımla çox fəxr edirəm ki, mənim balam, mən heç inanmazdım bu qədər o uşaq belə şey olar. Yəni, qorxmaz olar, igid olar. Vətən müharibəsinin ikinci günündə şəhid olan Cəbrailın göstərdiyi şücaət və qəhrəmanlığı 44 günlük müharibə dövründə ən çox danışılanlardan idi. Fəxr edirəm övladımla, yəni çox böyük bir şücaət göstərib, ki, polkovnik öldürüb. Fəxr edici övladdır. Mən fəxr edirəm, balamla fəxr edirəm. O mənim fəxrimdir. Şəhidlik hər adama qismət olmur. Belə şəhid olmaqda yenə hər adama qismət olmur. O gedib o qisası alıb onlardan. İndi güc kimə satıb, nəyə satıb? O generalımızın ki qisasını alıb. Sonra da möhkəmdən qışqırıb ki, generalım, qisasımı aldım. O bizim üçün bir sənədir. O bizim üçün dünyadır. Dünya. Əsgərliyə gedəndə mənə deyir ki, mama-baba dayaq ol. Ya da deyirdi ki, ağıllı uşaq ol. Ay, mama-baba əsəbləşdirmə. 19 yaşında döyüş əməliyyatlarının rəhbəri olan, düşmənin canlı qüvvəsinin və döyüş texnikasının məhv edilməsində şücaət göstərən, Ermənistan ordusunun 2 zabitini əlbəyaxa döyüş zamanı öldürən Cəbrail Dövlətzadə, ölümündən sonra Vətən uğrunda medalı Azərbaycan bayrağı ordeni ilə təltif edilib. Cəmi 548 gün sonra evinə, anasının yanına qayıdacaqdı. Hərbi xidmətə yollanarkən divara 548 rəqəmlərini yazan Cəbrail, özü də bilmədən bütün xalqın qəlbinə adını əbədilik həkk edəcəyindən xəbərsiz idi. Ruhun şad olsun, əziz Cəbrail Dövlətzadə.